Son dönemler bir aktual mövzu var, süni intellekt. Aslında biz de buraxılışlarımız boyun bu haqda məlumat vermişik, yeni inkişaf, texnologiyanın inkişafı. Amma süni intellekt realda nədir və bizim üçün faydası nədir? Və ola bilər ki, mənfi tərəfləri də olsun. Aslında bu barədə istəyirəm ki, söhbət eləyək. Çünki bir çox insanları düşündürür. Əlbəttə. Bizimlə bərabər həm söhbət, Milli Elmlər Akademiyası Vitse-Prezidenti, İnformasiya Texnologiyaları İnstitutunun Baş Direktoru Akademik Rasim Əli Quliyev elə məhz təqdim edəcəyimiz söhbətdə süni intellektdən daha geniş şəkildə bəhs edəcək. Rasim əmim, sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Sabahınız xeyir, Rasim əmim. Mənə birdən su versəbsə olmaz. Rasim əmim, ümumiyyətlə, süni intellekt dünyanı xüsusilə cənginə alan bu informasiya, hədəflər nədən ibarət ola bilər süni intellektlə bağlı və risklər? Deyə ki, dünya üçün daha önəmli olan tərəfləri nədən ibarət ola bilər? Nədir ümumiyyətlə süni intellekt? İstərik bu barədə məlumat verəsiniz. Təşəkkür edirəm, dəvət eləmişsiniz. Əlbəttə ki, hal-hazırda süni intellekt texnologiyaları çox yüksək sürətlə yayılmaqdadır və insan həyatına artıq nüfuz eləyir. Tək nəinki insan həyatına, eyni zamanda cəmiyyətin və dövlətin də müxtəlif funksiyalarını öz üzərinə götürmək istiqamətində müəyyən işlər həyata keçirilir. Ona görə də sizin qeyd etdiyiniz kimi süni intellekt, süni zəka ümumiyyətlə bəşər tarixində insan zəkasının meydana çıxardığı bir texnoloji fenomendir. Yəni bu süni intellekt kənardan gəlməyibdir, hansısa fövqəl qüvvə yaratmayıbdır. Onu yaradan insandır, alimdir. Müxtəlif sferalarda çalışan müxtəlif, deyək ki, mühəndislərdir, texnologlardır. Ona görə də keçən əsrin 40-cı illərindən başlayaraq süni intellektin ilk rüşeyimləri yaranmağa başladır. Birinci, demək, insanın bilirsiniz ki, beyni müxtəlif neyronlardan ibarətdir. Həmin o neyronun özünün sirrini alimlər aça bildilər ki, beyində bütün bu əməliyyatlar, nə bilim mən, düşüncə, bilik necə ortaya çıxır? İlk olaraq, demək ki, o təbii neyronun, bioloji neyronun özünün bir belə deyək ki, elektron modelini qurmağa demək cəhd etdilər və buna da nail oldular. Və bilirsiniz ki, o dövrdə kompüter texnologiyaları formalaşmaqda idi, yəni bu rəqəmsal hesablama qurğuları meydana çıxmaqda idi. Ondan sonra dünyanın böyük zəkaları Alan Turing kimi, nə bilim, başqa-başqa belə məşhur alimlər, John McCarthy deyirlər, belə bizim qürur mənbəyimiz olan Professor Lütfizadənin də o vaxtları əldə etdiyi nailiyyətlər süni intellektin özünün elmi nəzəri əsaslarını demək formalaşdırmağa başladı. Amma əlbəttə ki, o dövrdə texnologiya, yəni bu kompüter texnologiyaları yeni-yeni formalaşmada olduğu üçün süni intellekt belə bir təsir gücünə malik deyildir. Yəni siz dediyiniz kimi artıq bir boom şəklində deyildir. Hətta müəyyən pesimist fikirlər var idi ki, bu düşünə bilməz, bu qavraya bilməz, bu tanıya bilməz, bu qərar qəbul edə bilməz, bu hansısa bir öncə görmək kimi, proqnoz kimi nəyisə bir proqnozlaşdıra bilməz. Amma zaman-zaman keçdi, ortaya hansı texnoloji yeniliklər ortaya çıxdı. Demək, internet kimi böyük bir şəbəkənin meydana çıxması, inkişaf etməsi, dünyanı əhatə etməsi, bütün dünya demək, əhalisinin kommunikasiyasının yaradılması və müxtəlif informasiya resurslarına çıxışın təmin edilməsi, bir azadlığın təmin edilməsi. Ona görə də bütün bunlar hamısı hal-hazırda, yəni indi son zamanlar bu süni intellekt çox geniş yayılmaqdadır, yəni onun özünün artıq bir ekosistemi formalaşıbdır. Yəni bu ekosistem deyəndə mən nəyə nəzərət duram ki, bir tərəfdən internetin dünyanı əhatə etməsi, digər tərəfdən 4-cü sənaye inqilabının meydana çıxması, ondan sonra demək, həmin o süni intellektin əsas dayaqları olan qeyri-səlis məntiq nəzəriyyəsinin, süni neyron şəbəkələri nəzəriyyəsinin, sonra başqa-başqa belə deyək ki, müvafiq demək, elmi nəzəri istiqamətlər var ki, bu riyaziyyatla bağlıdır, fizika ilə bağlıdır, kvant kompüterlə bağlıdır, kvant texnologiyalarla bağlıdır. Yəni dediyim kimi, bir son 80 illərdə, son 80 il ərzində aparılan bu tədqiqatların nəticəsində süni intellekt üçün hələlik belə deyək ki, bir
için addım kimi. Mən hələ deyərdim ki, süni intellekt hələ rüşeyin formasındadır. Hı-hı. Onun bu günləri gətirdiyi reallıqlar heç də belə deyək ki, böyük təcrüb yaratmır. Amma bunun gələcəyi, bunun inkişaf etməsi, bunun süni intellektin artıq xüsusi, o dar çərçivədə olan süni intellektdən ümumi, daha geniş funksiyaları özündə əhatə edən bir süni intellektə transformasiya olunması, ondan sonra da daha da bu da, demək, dərinləşdikcə super süni intellektin meydana çıxması istiqamətində müəyyən işlər aparılır. Və süni intellektin təbiidir ki, bunu insan yaradıbdır, qeyd etdiyim kimi. Bu insanın təbii zəkasının, ağıllı o zəkasının davamıdır, onun yaratdığı reallıqdır, texnoloji reallıqdır. Amma bunun özü cəmiyyətə nüfuz etdiyi üçün artıq demək, cəmiyyətdə münasibətlərin dəyişməsinə insan əvəz eləyə bilən orasını? Belə yox, mən də düşünmürəm ki, yox, insanın özünün müəyyən funksiyalarını özlərinə götürür. Yəni bu günləri əmək bazarına təsir eləyir, yeni-yeni peşələr ortaya çıxır, klasik olaraq, ənənəvi olaraq insanların həyata keçirdiyi müəyyən peşələr artıq rutin, adiləşir. Hı-hı. Onun əvəzinə süni intellekt, müxtəlif qurğuları, proqram məhsulları, bəli, intellektual proqram məhsulları bu işləri özlərinə götürürlər. Yəni ki, insanı tam əvəz etmək belə deyək ki, mən deyərdim ki, mümkün deyil, amma insanın özünün o zəkasının sirlərini anlamaq, başa düşmək, bir rəqamsal beyin deyirlər son zamanlar, yəni beynin funksiyaları, beynin o bütün o biologiyası, kimyası, necə deyirlər, onun fizikası, nə qədər oradakı o gedən prosesləri anlamaq, onun da əsasında onun rəqəmsal əkizini, rəqəmsal beynini yaratmaq, ondan faydalanmaq və onun da əsasında süni intellekt qurğularını daha da intellektuallaşdırmaq, daha da onun intellektini dərinləşdirmək, imkanlarını artırmaq, insanın o deyək ki, bir sıra funksiyaların üzərinə götürülməsi əlbəttə ki, bu yeni reallıqlar yaradacaqdır. Digər tərəfdən bu və ya digər səbəbdən insan xəstələnə bilir. Müəyyən funksiyaları indi ya beyinlə bağlı ola bilər, ya da fiziki olaraq müəyyən hansı hərəkət orqanlarını müəyyən qədər itirə bilər, məhdudlaşa bilər. Onun da əvəz ediciləri artıq süni intellekt qurğularıdır. Yəni bu günləri artıq insanın özünün müəyyən funksiyalarını da süni intellekt əsasında qurulmuş müxtəlif o smart çiplər deyirlər, ağıllı çiplər deyirlər ki, hətta onun beyinə daxil edilməsi, hətta onun misalansız orqanizmi daxil edilməsi, orqanizmə gedən proseslərin, o xəstəliklərlə bağlı olan prosesləri haqqında məlumatların toplanması, müəyyən bir mərkəzə ötürülməsi və müəyyən deyək ki, tibbi biliklərin ortaya çıxması, bunun əks əlaqa ilə bir necə deyərlər qəbul etməsi, ona əməl edilməsi, yəni demək istəyirəm ki, artıq süni intellekt nəinki cəmiyyətdə, nəinki iqtisadiyyatda, nəinki hərbə, həm də insanın özünün sağlamlığı üçün, özünün necə deyərlər o tam funksionallığının təmin olunması üçün də istifadə olunur. Ona görə də belə deyək ki, süni intellektlə bağlı hələ belə proqnoz vermək də o qədər asan məsələ deyil. Rəsmə, ümumiyyətlə aparıcı şirkətlərin mütəxəssisləri əvvəl bir SOS siqnalı çaldılar ki, süni intellekt əmək bazarında işsizliyin artmasına gətirib çıxaracaq. Bayaq siz qeyd etdiyiniz kimi də insanları əvəz etmək. Amma sonda belə bir nəticəyə gəlmək olarmı? Süni intellektin özü insanlığa xidmət edəcək. Yəni, insanlar daha çox yaradıcılıqla məşğul olmaq, bir qədər istirahət saatlarını artırmaq. Bu mümkündür mü? Tamamilə doğrudur. Çünki əmək bazarının xüsusiyyəti həmişə texnologiyaların təsiri ilə dəyişibdir. 50 il bundan qabaq da belə olubdur, 100 il bundan qabaq da belə olubdur. Çünki hər bir o texnoloji inqilab, sənaye inqilablarının özləri yeni reallıqlar yaradır. Vaxtı ilə buxar maşınından başlayaraq, məsəl üçün, buxar maşından öncə nə idi? İnsanın əl əməyi idi. Müxtəlif heyvanların əhliləşdirilməsi ilə müəyyən məqsədlərlə hərəkət etmək, nəsə yük daşımaq idi. Sonra mexaniki demək gücə əsaslanan o buxar maşınlarının meydana çıxması, elektrikin, sonra internetin, kompüterin və s. bütün bunların hamısı əmək bazarının gözümüzün qabağında necə deyərlər dəyişə-dəyişə gedir. Və süni intellekt əlbəttə ki, insanın o fəaliyyətinə xas olan o rutin əməliyyatları öz üzərinə götürdükcə nə isə daşımaq, nə isə qaldırmaq, nə isə arası aparmaq, nə isə məsəl üçün rutin olan məsəl üçün telefonlara cavab vermək və s. kimi süni intellekt demək bu işləri həyata keçirməkdədir. Və burada hansısa bir pessimist olaraq məsəl üçün pessimist belə düşüncə nöqteyi nəzərindən əmək bazarı güya ki məsəl üçün işsizlik yaradacaq elə deyil. Sadəcə olaraq əmək bazarının özünün ona yürüdülən tələblər dəyişəcəkdir və insanların özündən yeni biliklər, yeni necə deyərlər qabiliyyət tələb ediləcəkdir. Çünki insanlar artıq
müdür biliklərinə, müəyyən belə deyək ki, o proqram məhsulları, müəyyən o internetin tətbiqlərinə nail olduqca, onu öyrəndikcə, əlbəttə ki, əmək bazarında onu demək çoxlu peşələr gözləyir. Əgər məsəl üçün bu deyilən texnoloji çağırışlara adekvat olaraq insanlar yetişdirməsək, əlbəttə ki, bu istiqamətdə müəyyən işlər aparılır, təhsildə də bununla bağlı müəyyən tədbirlər görülür, insanlar özləri təhsildən kənar və özləri öz məsuliyyətini hiss eləyirlər, yeni biliklər əldə eləyirlər, yeni proqram məhsullarını öyrənirlər. Ona görə də bütün bunları öyrənməklə əmək bazarında yeni-yeni demək peşələrə, peşələrə malik olurlar. Bunun bu gözümüzün qabağında olan söhbətlərdir. Görürsən, sadəcə bunu normal şəkildə qəbul eləyib. Əlbəttə, burada bu texnologiyanın istifadə üsullarını mənimsəmək lazım. Amma burada bir təzad var. Nə qədər insan sürətdə ola bilir, məsələn, müqayisədə, süni intellektlə müqayisədə? Belə deyək ki, yəni şimdi süni intellekti qeyd etdiyimiz kimi insanlar yaradırlar. Və bunun üçün də zəruri biliklərin özlərini əlbəttə ki, insanlar qəbul etməlidir. Yəni bu əmək alətləri dediyimiz mobil telefon məsəl üçün bu günləri insan üçün bir əmək aləti, yəni kommunikasiya olmaqla bərabər, kiminsə danışmaqla bərabər, eyni zamanda bunun vasitəsilə sən onlayn əmək bazarında bu və ya digər funksiyaları həyata keçirə bilərsən. Mətbəxtdən başlayaraq, yeməklərin təqdimatından başlayaraq, düz intellektual olan alə fəaliyyətə qədər bu onlayn əmək marketini özü reallaşdıra bilərsən. Müəllimlər dərs deyir, həkimlər məsləhət verir, müxtəlif insanlar hansısa bilikləri bölüşdürürlər, özlərinin reklam deyək ki, siyasətini həyata keçirirlər, müəyyən vəsait qazanırlar. Bunlar hamısı demək ki, rəqəmsal transformasiyaların təsiri altında baş verən bu yeniliklərdir. Ona görə də burada heç bir qorxudan söhbət getmir. Mən güman eləyirəm ki, həm dövlət orqanları, həm də ki, vətəndaşlarımız çox böyük sürətlə bu cəmiyyətin, yəni bu rəqəmsal cəmiyyətin bir normal üzvü olmaq istiqamətində müəyyən işləri həyata keçirirlər. Bu süni intellekt normalda, yəni bu qorxan tamaşaçılar üçün bildirmək istəyirik, məhdud bir proqram çərçivəsində irəliyir də, belə deyək. Yəni, insanlar tərəfindən yaradılan... Belə deyək də, indi başa düşürəm nəyə nəzərət dursunuz. Bu süni intellekt proqramları müəyyən bir məqsədə qoyursan qabı, onun üçün yaradırsan. Onun üçün də bu istiqamətdə proqramçılardır, müxtəlif deyək ki, alimlərdir, riyaziyyatçılar və s. müəyyən məsələləri hədəf qarşısına qoyurlar. İstər hərbi istiqamətdə, istər indi, belə deyək ki, mülki istiqamətdə, dövlət orqanlarının fəaliyyətində, şəxsi həyatda, tiblə bağlı müxtəlif demək, həmin o məqsədi qarşıya qoyub, onun özünü necə deyərlər, yazı modelini tutursan, alqoritmini tutursan, proqramlaşdırırsan, sınaqdan keçirirsən, yoxlayırsan. Bəli, o konkret olaraq insan tərəfindən və yaxud da insan qrupu tərəfindən onun qarşısına qoyduğu məhz həmin funksiyanı həyata keçirir, ondan kənara çıxmır. Amma gedən proseslər ondan ibarətdir ki, artıq onların özlərində də öz-özünə təkimləşmə, öz-özünə öyrənmə imkanları olduğu üçün, bəli, orada müəyyən risklər var. Mən sizdən razıyam ki, orada müəyyən risklər var ki, ilkin olaraq, məsəl üçün, həmin o alqoritm çərçivəsində, proqram çərçivəsində bəyan etdiyin o işlərdən müəyyən qədər həmin sistemin ağıllanması müəyyən hansısa bir andan sonra insanın iradəsindən kənar olan insan tərəfindən və yaxud da sifarişi tərəfindən onun qarşısından qoyulmayan hansısa işləri həyata keçirə bilər. Bu da artıq, bəli, o artıq demək ki, o dar çərçivəli süni intellektdən geniş, belə deyək ki, geniş çərçivədə fəaliyyət göstərə biləcək süni intellekt deyək ki, qurğuları, modulları ola bilir. Bu istiqamətdə müəyyən qorxular da var. Çünki bəyan etməyin hansısa funksiyonata keçirmək bəzən insan üçün, cəmiyyət üçün müəyyən təhlükə yaradır. Amma yenə də o çərçivə olacaq. Bəli, onun da, indi mən sizə tam etiraf eləyim ki, virus çıxan kimi antivirus ortaya çıxır, spam çıxan kimi antispam ortaya çıxır. Yəni, istənilən hansısa bir belə deyək ki, texnologiya ortaya çıxırsa, onun antisi də həmişə ortaya çıxır. Ona görə də indi bu süni intellektin dediyimiz ki, hansısa riskləri varsa, onun antisi də var. Ondan narahat olmaq lazım deyil. Çünki insanlar özləri bilirlər ki, bu təhlükələr müəyyən, belə deyək ki, ziyan vura bilər, müəyyən insanların şəxsi həyatı və s. daxil olub, müəyyən xoşa gəlmə situasiya yarada bilər. Bəli, onun üçün də bu süni intellektə əsaslanan bunun antiləri
olan şey ölçülür, bir ölçülür bir şeydir ki o demek insanların onu kuranların iradesinden kenara çıkmasın, hatta çıkarsa da ona karşı müeyyen demek anti teknolojiler, anti sünni intellekt teknolojileri de demek tətbiq olunacaktır. Rasim Əm, teşekkür ederek. Demek insanın yarattığı her bir şeyi insan özü məhv edib və dayandıra bilər. Ona göre hiç sünni intellektdən söhbət gedirsə, hatta o hatırlayırsınız Rasim Əm, o sünni intellektin bir nümunəsi Safiyanın bizim ölkəyə təşrif buyurması və sualların bəzilərində ilişib qalmasından da hiss olunurdu ki, programda hələ də gələcəkdə təkmilləşdirilmələr həyata keçiriləcək. Hələ o sualları öyrənmir. O qədər də təkmil deyildi. Rasim Əm, təşəkkür edirik maraqlı söhbətləriniz üçün, dəyərli fikirləriniz üçün və hər nə varsa insanlığa xidmət edir, süni intellekt daxil olmaq şərti ilə. Bizim isə efirimiz davam edirik və maraqlı bir klipimiz olacaq. Bax, biz süni intellektdən də danışırıq. Süni intellekti elə bizim rejissoru, operatorları və xüsusilə də yaradıcı insanları əvəz edən xüsusi bir görüntülərimiz var, klipimiz var Rasim Əm. Orada da süni intellekti əvəz edəcək, hətta aparıcıların özünü belə əvəz edəcək süni intellekt insanlar ola bilər.